Salam aleykum, hardayam, Ramanı savxozdayam. Bir dənə 137 nömrəyə yaxın dənə qəşəng ev çıxır. Qiyməti neçədir? Heç neçə, evə bax. Serpizzasına qədər şifir, bahalı şifirdir. Həyəti çox genişdir, şəxsi tikili evdir, bax, həyətinə bax, normal həyəti var. Suyu 32 nə qədər var, motor, gidrofor, hər şey, kombisinə kimi var. Təcili satışdadır. Və qiyməti ona görə çox əla qiymətli. Bir dənə evdən gəl tanış olaq. Evdə çoxdan yaşayış yoxdur, harası bir ildə yaşayış yoxdur. Ona görə əqrabidən girirəm. Çünki içərisi bütün tozdur. Wi-Fi-nə kimi var. Yəni, kombibiyyat çox yazdığı üçün İran peçi də var. Özdə İran peçi qoyublar. Yəni, bura bir dənə mətbəxtimizdir. Buradan gəldiyi bir dənə, burada yataq otağıdır. Pəncərisi öz həyətinə baxır. Ölçülər normaldır. Gir, yaşa da heç nə əl qurmağa ehtiyac yoxdur. Bir dənə burada böyük zalı var. Həqiqətən çox genişdir zala var. Məsələn, 6-7 metrli uzunluğunu təkcə. Yəni, pəncərin hamısının qabağı boşdur. Qiymətin deyirəm. Qiyməti 39.500 manatdır. Real puldan gəl, reala puldan. Endirim də var, amma evin üstündə. Reallıqdan. Gördünüz də, bir dənə də burada böyük yataq otağıdır. Bir dənə də burada qəşəng hamam sanuzeldir. Aksesuarlar qoyulub, hamam sanuzeldir. Çox genişdir. Ayqa saxlayın yoluna qoyub, qiymətinə görə dəyər edir. Ayqa saxlayın, həll edəyən, sağ olun.